Gafil düştüm bettareyin kemendine ben. Ahır dönüp bu halımla barışan oldum. Daha tenkit biçiminde az itilendiğim, daha tarif hırmanında az daşan oldum. Dip bucağda beli bükük, lülesi donuk. Hörümçeye bağışladım of tüfengimi. Günün çoxu yuxludur ev telefonu. Günün çoxu diksinmir kapı zengimiz. Yox yüreğim, daş qulazla ötər dərdə, qəm üstünə sevincini hörməyi bacar, ön gərgədən son gərgəyə adlayıb hərdən, görünməyən məqamları görməyi bacar. Öz vaxtında ayırmadın şahini sardan, az qoşmadın boş xarallar şəninə dastan, qaran quşa, sığırçına meylimi sallam, üreğimde yuva kurmaz köçeri dostlar. Bir de üzmem yalan vədlər cəziresine. Köpüklere ip atmağın faydası neymiş? Bir vazife kürsünün cazibesine, bir telefon desteğinin edası neymiş? Ben bu hala güle bildim, ağlaya bildim. Əhdilqar da baharlı göləkliymiş. Mən ömrümün aşırımında anlayabildim. Nəçiliyim kimliyimdən gərəkliymiş.